karbon gazının miktarı zorbadan arttı. Siz bu hafta maşını yaptınız. Ceyhan Bey Hazretleri'ni göstereyim. Özürüz de gördünüz ki hafta maşının arkasından dışarı çıkıyor. Sizin aklınızdayız bu hafta maşını. Ben size tövsiye olunur ki bu nasazlığı aradan son bir zamanda kaldırırız. Bugün Xəzər rayonu ərazisində təmiz hava aylığı çərçivəsində növbəti reyd keçirilib. Avtosferas xəbər verir ki, Xəzər rayon dövlət yol polisi şöbəsinin əməkdaşları rayon ərazisində sürücüləri saxlayıb və xüsusi texniki qurğu vasitəsilə avtomobillərdən ixrac olunan zəhərli qazların miqdarı yoxlanılıb. Tədbir zamanı sürücülərlə profilaktiki söhbətlər aparılıb və onlara qanun tələbləri izah edilir. Avtomobilin nasaz vəziyyətdə olan və zəhərli qazların miqdarı yüksək olan sürücülər barəsində inzibati qaydada protokol tərtib olunub. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin əməkdaşı Rüstəm Məhmədli sürücüləri qaydalara əməl etməyə çağırıb. Bütün günlərdə olduğu kimi bu gün də Xəzər rayonu ərazisində Bakı Şəhər Dövlət Yol Polisi ilə birgə Xəzər rayonu Dövlət Yol Polisi şöbəsində tədbir təmiz hava aylığından bağlı sürücülərdən xahiş edirik ki, nəqliyyat vasitələrinə texniki qulluq göstərsinlər. Nəqliyyat vasitəsi idarə olunan zaman onlar buraxılan zəhərli qazların normadan artıq olması onların inzibati məsuliyyətə cəlb olunmasına gətirib çıxardacaq. Qeyd edək ki, tədbir zamanı digər qayda pozan sürücülər də aşkarlanıb. Xəzər rayon Dövlət Yol Polisi Şöbəsinin inspektoru Anar Məmmədov Avtosferaza bildirib ki, təmiz hava aylığı çərçivəsində keçirilən tədbirlər zamanı ümumilikdə 135 sürücü barəsində inzibati qaydada protokol tərtib olunub. Həmçinin taksi kartı olmadan sərnişin daşımaya görə 11, sürücülük hüququ olmadığı üçün 5, nəqliyyat vasitəsini sərxoş vəziyyətdə idarə edən 4 və avtomobildə konstruksiya dəyişiklikləri etdiyinə görə 19 sürücü məsuliyyətə cəlb olunub. Qeyd edək ki, analoji tədbirlər mütəmadi olaraq davam etdiriləcək. Nərmin Əkbər, Avtosferas. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.